Mənim balam, bu dünyayla oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir, dost evini, dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə etibar yox əzəldən, bir də dönüb yarpaq olmaz xəzəldən. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən pişən dünyadır. Kim nə anlar bu zalımın işindən, çoxlarını keçiribdi dişindən. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Bəylə bostan əkənin tağı belində olar, inan mənə. Mirzə, bu bəylərin əlindən nə yaman yanılırsan, hə? Sən gözəlliyə bax, adam istəyir bütün günü məhəbbətdən danışsın. Yandı bağrım hicrinə, vəsli ruhi yar istərəm. Dərdimənd-i firqəti, dərman-ı dindar istərəm, istərəm. Bülbülü zarəm, deyin bihudə əfqan etdin. Qalmışam nalan qəfəs qeydində, gülzar istərəm. İstərəm. Salam əleyküm, Mirzə Səfər. Baho, Mirzə Səfər. Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə papaq kimi dikəlsin plovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Tələyin qafazından papaq getsə xirtləyə, vay o gündən papağı dikətməyə başımız. Baş qurbandır papağa, papaq başdan ucadır. Sağ ikən papağımız, öləndə başdaşımız. Bax, mənim şair Mirzəmə, bir pürrəngi çay.